Axşamınız xeyir olsun. Salamlayıram mən də hər birinizi. İlk olaraq dövlət suverenliyimiz günü münasibətilə hamını təbrik edirəm. Xalqımızı təbrik edirəm. Və həqiqətən çox əlamətlər günüdür bizim üçün. Oyuna gəldikdə çox vacib qalibiyyət əldə elədik. Və çox yaxşı bir komandaya qarşı oynayırdıq. Hansı ki, derbi bir tərəfdə qalmışdı. Bir də ümumi Neftçinin son nəticələrinə baxdıqda bilirdik ki, çox ciddi hazırlaşacaqlar və bunu da meydanda hiss elədik. Baxmayaraq ki, ilk hissədə 3 qol vurduq, amma ilk hissənin sonlarına yaxın demək olar ki, bizi daha çox hücum edilən tərəf Neftçi oldu və ikinci hissədə böyük risklərə getdilər, daha çox birə-bir oynamağa başladılar və xeyli çətinliklər çəkdi futbolçular. Ümumən belə, dediyim kimi, nəticə çox vacib idi və hər iki komandanın azarkeşlərinə təşəkkür edirəm ki, çox mədəni bir formada yaxşı azarkeşlik oldu stadionda. Və belə Neftçiyə, Romana uğurlar arzulayıram bu qədər. Buyur Kəram. Roman, Kəram məsələdə təbrik edirəm. Təbii ki, azdan da bir sinyətin alınır edəcəyəm, amma qarşıda Tottenhamla maç var. Bu maçda, o maç üçün hansı nəyisə sınaqdan keçirə bildinizmi, ümumiyyətlə bir fikriniz var mı? Fikrimiz var idi bəzi elementlərdə, amma çox az alındı. Çox az alındı, belə ümumi götürsək, o da oyun gedişatına görə biraz bəlkə oldu. Amma oyunun sonlarına yaxın biraz daha çox alınmağa başladı. Sadəcə oyun sonlarına yaxın bəzi oyuncuları dəyişmişdim. Ola bilər, biraz az iştirak elədilər və belə çox az. Buyur, ağabey. Orada da sahənə formalardan. Mən ötən mövzunu mübahisə edirəm, yəni. Ötən mövzunu Qarabağın daha çox istəyirli idi, o vurmanın daha çox həvəsli idi. Amma biz sanki bir tempdə gəlir Qarabağ. Bu templə inşallah bu liqadakı templə üstünüstə qoysaq, yəni Qarabağ üçün bu motivasiyanın yetəri olacaq mı ki, bu motivasiyanın inşallah təhəli mübahisə çıxarız? Motivasiya ilə oyundan əvvəl əlbəttə ki, motivasiya veriləcək futbolçulara, amma yəni, tempi nəzərə alsaq, bu templə oradakı temp eyni olmayacaq. Yəni, həmin oyunlardakı temp bir, bizi məcbur, rəqib məcbur eləyir ki, biz daha tez oynayaq, daha sürətli oynayaq. İki də ki, yəni, bu ilə yəni, o oyunları yəni, yan-yana qoymaq olmaz. Yəni, həqiqətən orada bütün komponentlər üstündür. Bütün komponentlərdə tez düşünmək, tez hərəkət, daha çox sürətli, daha çox təkədəki mübarizədə, hər şey, hər şey. Ona görə biraz əfsad olsun ki, tez-tez ritm dəyişir, bizə hansısa bir problem yaşadır. Futbolçuları istərsəm, biraz o tempo olmayan daha rahat özlərini hiss etmək istəyirlər, daha rahat oynayırlar, daha tempi aşağı salırlar, amma ümumən, yəni, ən vacib elementlərdən biridir ki, biz buna hazır olmalıyıq, onların tempinə. İnşallah görək, əli qarşıda vaxtımız var. Buyurun. Roman, təbii ki, ardında yeni imarət sərinin təmək atılır. Yəni, bundan bağlı bir şeylər. Çünki adlar ki, yəni, tutmaq bir gün yetirir. İnşallah, Qarabağ ağlamı köçəndə bir yetərli olacaqlar. Ümumən maraqlandım, şəkillərə də baxdım, layihə ilə əvvəldən məlumatım var idi, amma əvvəl səhv etmirəmsə daha böyük idi stadionun tutumu, sonda bir az dəyişiklik oldu. Amma ümumən sırf, yəni bir az maraqlandım, belə sırf futbol stadionudur, hansı ki, tam yaxın meydançaya, futbolçulara yaxın azarkeşlər. Düzdür, ola bilər az görünsün, amma rayon bölgəsi üçün öz çempionatımızda ümumiyyətcə yəni problem olmayacaq. Amma bəlkə Avroliq oyunlarında ola bilər ki, daha çox, daha böyük olsa yaxşı olardı. Amma yəni, məncə hələ ki, bundan başlamaq da pis olmaz gələcəkdə inşallah. Yəqin hər hansı bir dəyişikliklər olar.
Belə sevindim düzü, sevindim və özü də 27-nin axırına, 28-ci ilin əvvəlinə deyəsən tamamlamaq istəyirlər. Yəni, məncə aktiv bir iş rejimi olacaq deyəsən. Buyursun. İrfan Məhmədli İctimai dedi, qola və tələbə münasibəti ilə biraz da nefti azar keçirgəmi sizi təbrik edir. Nefti üçün bir cəhbərlə baxdıq, 4 balı var, bugün Qarabağda 4 gol var. Xüsusi tapışırıq edir, yoxsa bax çatmam 5-ci gol var. İlk olaraq, əlbəttə ki, neftçi oğulları hazırlayıram və mən inanın ki, baxmayaraq ki, bugün meydanda bizim rəqibimizdir, mən özüm bilis ki, neftçi azarkeşi olmuşam, yəni uşaqlıqdan hamımız neftçi azarkeşi olmuşuq, özüm neftçidə həm oyunçu olmuşam, həm məşçi olmuşam, bu heç birimiz üçün xoş deyil bir nəticələr, baxmayaraq ki, rəqibimizdir, amma məncə səbirli olmaq lazımdır, məncə mən bu sual tam sona kimi cavab verməyəcəm, çünki bu futboldur. Burada hamımızın işində belə nəticələr ola bilər. Çünki bugün qaranti deyil ki, Qarabağ bundan sonraki 5 oyunu 5-ində udacaq və yaxud 10 oyunu 10-dur və yaxud çempion olacaq və yaxud gələn il bu hallar olmayacaq. Ona görə nəinki Neftçiyə, heç bir komandaya belə bir uğursuzluq İstəmərəm mən, çünki hər biri bizim öz komandamızdır və hər birinin azarkeşi bizim azərbaycanlılarımızdır və hər biri də Avropa oyunları olanda gəlirlər, hamısı bir olurlar. Amma Qarabağlı olur, Neftçili olur və yaxud Zirəli olur və yaxud Sabahlı olur. Ona görə istəmərəm, sadəcə məncə səbirlə biraz gözləmək lazımdır. Mən həmişə belə hallar olanda deyirəm ki, deməli, hər hansı bir xeyir var burada. Çünki Neftçi böyük tarixə malik bir klubdur. Yəni, əvvəl-axır sonda yəni, öz əvvəlki belə deyək, nəticələrini qaytaracaq geri. Buyurun. Bu baxın, başdakı oyunda uğurlar duruyor. Qarabağ yığın Neftçidən ayrılandan sonra bir çox adı kişilər Qarabağın kariyerasının Qarabağda bitirməsini istəyənlər var. Bir də Qurban Qurbanov bu məsələ ilə də var. Qarabağın komandaya yenidən qayıtması nə dərəcədə sizə görə real? Düzü bugün komanda olaraq komanda belə bir fikir yoxdur. Amma Qaranın bu vaxtı əlbəttə belə bu cür futboldan yəni çempiyonat iştirak etməməsi əlbəttə ki mənim bir məşqçi kimi, yəni Qara-Qarayın məşqçi kimi bir üzür. Qara özü təcrübəli futbolçudur və ağıllı insandır. Məncə ən doğrusunu düşünəcək. Bugün yəni bizi komanda olaraq burada hələ ki bizim belə deyək də planımızda belə bir şey yox idi. Buyursam. Qarabağın qarar mövzusunu da bilmək istəyirəm. Ümumiyyətlə, bir neçə il bir yolu çalışmış mənəsi kimi. Onunla təmasız olduğunda, əvvəl milli komandadan uzaqlaşdırılma çağırılma, daha sonra ekspertizə yetirilmə, daha sonra sonra yəni, onunla bu məsələlər var, bir təmasız olduğunda, sözüm sözüm olmuş, yəni, nələr baş verir, nə bilirsiniz? Milli komandada olmayanda, oynamayanda, yəni bizdə Qarabağda olanda da oynamırdı milli komandada. Yəni, belə ümumi bizim söhbətimiz olurdu. Yəni, ümumiyyətlə, mən belə hallarda çox dərinliklərə getmirəm. Çünki niyə? Dediyim kimi, yəni futbolçunun yəni yaşı yəni, elə bir həddədir ki, o təcrübəsi, o daha düzgün görür yəni işin. İçində daha çoxdur və mənim hər hansı bir fikir bildirməyim düzgün olmaz. Amma Qaraya həmişə görüşdüyümüzdə yəni, mənim bütün futbolçulara tövsiyəm olub ki, darıxmayın səbirlə, yəni, kim olur olsun, hansı məşqdə olsa o futbolçunun rəhbəridir. Onun dediklərinə əməl eləməlidir və sadəcə intizamını qoruyub saxlasın, məşqlərini ən yaxşılardan, məşqlərdə ən yaxşılardan olmağa çalışsın. Və qalan, yəni əziyyət çəkən, yəni məşqlərində aktiv olan, yəni bugün oynamaya bilər, sabah oynayacaq. Və həm də ki, ümumiyyətlə get-gedə
Hər bir çox futbolçuda belə hallar olur. Biraz karyerası sona yaxınlaşdıqca biraz görsən belə bir fikirlər formalaşır, istərsəməz belə bir dəyişikliklər olur. Amma Qara güclü xarakter olan birisidir. Yəni mən oynamadığı halda da onun həmişə yəni məşqlərdə ən yaxşılardan olub. Amma o ki qaldı mən konkret ona nəsə deməyim belə bir şey, belə bir danışığımız olmayıb. Yo, o da nə bir onu bilirəm Qara həmişə özünü çox günahlandırıb. Yəni hətta burada oynamayanda məsələn nə məşqin üzərinə atıb, nə mənim üzərimə atıb məsələn, belə həmişə deyib ki, yox, deməli zəif həm, nə məndə bəlkə məni zəif gördü məşqçi. Günahı özündə axtarıb ki, daha da məşqlərini yaxşılaşdırır və 1-12 olmadı, görsən 3-cü oyun heyətdə olub, 4-cü oyun tam heyətdə olub. Belə o peşəkarlıq onda var. Həm də ki inanmıram ki belə qarada kiminsə dalınca danışmaq kimi belə bir fikir bilmirəm. Mən görməmişəm, yəni eşitməmişəm. Yəni inanmıram ki desin ki məni belə elədilər, məni oynatmadılar filan. Belə inanmıram ki şəhər. Buyurun. Təbii ki, Londona özünüz getmişdiniz mi? Yoxsa yox. Daha çox ekranda baxdıq. Başqa sualınız yoxdursa, çox sağ olun, təşəkkür edirəm. Sağ olun.